Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident Xocalı soyqırımına beynəlxalq münasibət, Ermənistanda baş verənlər, işğaldan azad edilmiş Füzuli rayonunda yeni aeroportun tikintisi, eləcə də vaksinlərin alınması, dünyada ədalətli vaksin bölgüsü barədə sualları cavablandırıb. Bugün Xocalı soyqırımının 29-cu il dönümüdür. Xocalı soyqırımı Ermənistan tərəfindən Azərbaycan əhalisinə qarşı törədilmiş qanlı cinayətdir, soyqırımdır. Bu soyqırım nəticəsində 613 mülki şəxs xüsusi qəddarlıqla qətlə yetirilmişdir. Onlardan 106-sı qadın, 63-ü uşaq idi. Xocalı soyqırımını törədənlər hərbi cinayətkarlardır. Onların bir çoxu 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən məhv edilmişdir. Xocalı soyqırımı Ermənistan faşizminin təzahürü idi. Ermənistan faşizmi o vaxt baş qaldırırdı və 92-ci ildən son hadisələrə qədər erməni faşizmi Azərbaycan xalqına böyük zərbə vurmuşdur. Hərbi təhribatlar, terror aktları, dinç əhaliyə qarşı qəddarlıq, şəhərlərimizin, kəndlərimizin atəşə tutulması, eyni zamanda 2-ci Qarabağ müharibəsi dövründə ballistik raketlərlə dinç şəhərlərin bombalanması, bütün bunlar erməni faşizminin təzahürləridir. Xocalı soyqırımı dünya ictimaiyyəti tərəfindən tanınır. Ondan çox ölkə bu hadisəni rəsmən soyqırım kimi qəbul etmişdir, təsdiq etmişdir və bu proses davam etdirilir. Azərbaycan dövləti, eyni zamanda bizim ölkəmizin ictimai təşkilatlar bu sahədə böyük fəallıq göstərirlər və bugün dünyada Xocalı soyqırımı haqqında kifayət qədər dolğun məlumat vardır. Ermənistan dövlətinin hərbi cinayətləri sənədləşdirilib, video, foto, materiallar kifayət qədər geniş auditoriyaya təqdim edilibdir və indi bütün dünya görür və bilir ki, Azərbaycan xalqı 20-ci əsrin sonunda soyqırıma məruz qalmışdır. Xocalı soyqırımının törədilməsi ilə Ermənistan əslində Azərbaycan xalqının iradəsini qırmaq istəyirdi. Və təsadüfi deyil ki, Ermənistan rəhbərləri, hərbi cinayətkarlar xarici jurnalistlərə müsahibə verərkən, bu suala cavab verərkən qürur hissi ilə qeyd edirdilər ki, bəli, Ermənistan bu hərbi cinayəti dinç əhaliyə qarşı törədib, ona görə ki, Azərbaycan xalqı görsün ki, Ermənistan rəhbərliyi dinç əhaliyə də əl qaldıra bilər. Biz isə Xocalı qurbanlarının intiqamını döyüş meydanında aldıq. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən Xocalı qurbanlarının qanını da aldıq. Və bugün Azərbaycan güclü dövlət kimi heç vaxt imkan verməz ki, bir daha erməni faşizmi baş qaldırsın, halbuki belə meyllər görünməkdədir. Və bugün Azərbaycan bölgədə öz fəaliyyəti ilə bölgənin gələcək inkişafına töhfə verir. Bölgədə sabitliyin tam bərqərar olması üçün əməli praktiki addımlar atır. Bu günlərdə Azərbaycanda bir çox tədbirlər keçirilir və bu tədbirləri işıqlandırmaq üçün xaricdən böyük qrup xarici jurnalist gəlmişdir. Mən onlara təşəkkürümü bildirirəm ki, bu hadisələri
bu soyqırımı işıqlandırmaq üçün onlar bugün Azərbaycandadırlar. Eyni zamanda bilirəm ki, onların bəziləri azad edilmiş torpaqlara gedmişlər, o dağıntıları öz gözləriyle görmüşlər və bundan sonra da gedəcəklər. Bir də buna görə dərin təşəkkürümü bildirirəm. Və mənə məlumat verildi ki, xarici jurnalistlər mənimlə görüşmək istəyirlər, müsahibə almaq istəyirlər. Onların sayının çox olması nəzərə alaraq belə qərara gəldim ki, bu formada biz görüşək. Təbii ki, pandemiya bizim işimizə də təbii olaraq təsir göstərir. Amma hesab edirəm ki, bu canlı bağlantı imkan verəcək ki, jurnalistləri maraqlandıran suallara mən cavab verim. Buyurun. Mən eşitmirəm. Eşitmirəm. Bəli. Möhtərəm cənab prezident, icazənizlə mətbuat konfransımıza başlayırıq. Yerli və xarici medianın iştirakı ilə birinci söz verilir Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin nümayəndəsinə. Buyurun. Təşəkkür edirəm. Rüfət Həmzəyev, Azərbaycan televiziyası. İlk növbədə bu imkanı yaratdığınıza görə təşəkkür edirəm və siz artıq qeyd etdiniz ki, Xocalı soyqırımının törədilməsindən ötən 29 il ərzində bir çox ölkələrin parlamentləri eyni zamanda beynəlxalq təşkilatlar tərəfindən bu qətliama soyqırımı kimi qiymət verilib. Bəs hazırda beynəlxalq ictimaiyyət tərəfindən Xocalı soyqırımına münasibəti necə qiymətləndirirsiniz? Onların mövqeyi necə qiymətləndirmək olar? Təşəkkür edirəm. Bilirsiniz, bir çox beynəlxalq təşkilatlar Azərbaycan təşəbbüsü ilə bu qanlı hadisəyə öz münasibətini bildirmişlər və bu istiqamətdə işlər davam etdiriləcək. Əlbəttə, soyqırım törədiləndə Azərbaycan demək olar ki, informasiya blokadasındaydı. O vaxt müasir deməli, imkanlar da yox idi. Ona görə bir çoxları üçün bu məsələ o qədər də aydın deyildi. Xüsusilə nəzərə alsaq ki, o illərdə Azərbaycanın beynəlxalq aləmdə o qədər də böyük imkanları da yox idi. Və bunun müqabilində erməni lobbisi fəal çalışırdı və müharibə ilə bağlı, baş vermiş hadisələrlə bağlı yalan təhrif edilmiş məlumatları ötürürdü. Beynəlxalq ictimaiyyətdə müəyyən yanlış fikirlər formalaşmışdır və bu fikirləri aradan qaldırmaq, bu fikirləri təqzib etmək üçün biz əlbəttə ki, böyük səylər göstərməliydik və son illər ərzində ardıcıl sürətdə bu fəaliyyəti göstərmişik. Dövlət olaraq, qeyd etdiyim kimi, ictimai təşkilatlar olaraq, ictimai təşkilatlar arasında əlbəttə ki, xüsusilə Heydər Əliyev fondunun fəaliyyətini qeyd etmək istəyirəm, Xocalı Ədalət şuarı altında bir çox ölkələrdə müxtəlif tədbirlər keçirilib və bugün Xocalı faciəsi haqqında dünya ölkələrində kifayət qədər dolğun məlumat var. Və bizim əsas məqsədimiz ondan ibarətdir ki, bu qanlı cinayət heç vaxt unudulmasın. Nə Azərbaycanda, nə də dünyada ki, heç vaxt bu təkrarlanmasın. Və heç vaxt Azərbaycan 90-cı illərin əvvəlində olan o aciz duruma düşməsin. Hər zaman Azərbaycan özünü, öz vətəndaşlarını qoruya bilsin. Və bugün Xocalı soyqırımı ilə bağlı hesab edirəm ki, dünyada artıq geniş məlumat var. Halbuki burada da Ermənistan tərəfi müxtəlif yollarla yalan informasiyaları ortalığa atmaqla bu qanlı cinayəti də Azərbaycan dövlətinin üzərinə atmaq istəyirdi. Sanki Azərbaycan özü Xocalı soyqırımı törətmişdir. Yəni bu addımların təkrarını biz 2-ci Qarabağ müharibəsində də gördük. Gəncəni, Tərtəri, Ağdamı, digər şəhərləri bombalayanda Ermənistan rəhbərliyi deyirdi ki, bunu Azərbaycan özü törədib. Halbuki ballistik raketlərlə atılan atəş PEK tərəfindən izlənilir və böyük dövlətlər və ilk növbədə Minsk qrupuna həmsərlik edən dövlətlər bütün bu mənzərəni izləyirlər və ballistik raketlər Ermənistan ərazisindən buraxılmışdır.
Gəncə şəhərinə, Tərtər, Bərdə, digər şəhərlərə. Yəni növbəti erməni yalanı cəhdi göstərildi, amma keçmədi. Çünki artıq vəziyyət tam başqadır və bizim məlumatı ötürmək üçün imkanlarımız var. Buna görə mən tam əminəm ki, illər keçdikcə Xocalı soyqırımı haqqında bütün dünya biləcək. Bizim vəzifəmiz bundan ibarətdir. Biz bundan sonra da çalışacağıq ki, dünya ölkələri bu soyqırımı rəsmən soyqırımı kimi tanısınlar. Bu istiqamətdə işlər ardıcıl sürətdə bundan sonra da aparılacaqdır. Növbəti sualımıza keçiririk. TRT Haber, Türkiyə. Cənab Prezident, saygılarımla öncelikle Xocalı'da hayatını kaybedenleri rahmetle anıyoruz ve sizi de Qarabağ zaferi dolayısıyla bir kez daha tebrik ediyoruz. Qarabağ zaferinin hemen ardından Ermenistan'da devam eden bir iç siyasi karışıklıklar göz görülüyor. Siz bu meseleye nasıl bakıyorsunuz, Ermenistan'da yaşananlara ilişkin? Orada yaşananlar sizin ve Cumhurbaşkanı Erdoğan'ın bir işbirliği formatı önerisi vardı. Buna bir menfi tesiri olur mu? Ve diğer taraftan Azerbaycan'ın orada herhangi bir yönetim değişikliğine karşı bölgede askeri tedbirlerini arttırması söz konusu mu? Teşekkür ederim. Ermənistanda baş verən hadisələr Ermənistanın daxili işidir. Mən dünən şəhid ailələri ilə görüşdə, o cümlədən Ermənistandakı vəziyyətə də öz çıxışımda toxundum. Ancaq onu bildirmək istəyirəm ki, o çıxış hadisələrdən əvvəl edilmişdir. Yəni mənim şəhid ailələri ilə görüşüm hardasa saat 10:30-da baş tutmuşdur və Ermənistandakı hadisələrdən xəbəri ondan sonra mən tutdum. Ona görə istəyirəm ki, hər kəs bilsin ki, mənim şərhlərim bu hadisələrdən əvvəl edilmişdir. Ancaq hadisələr onu göstərdi ki, mən tam haqlıydım. Çünki bugün Ermənistan elə bir ağır durumdadır ki, orada gedən proseslər ölkənin dövlətçilik əsaslarını böyük dərəcə sarsıdır. Və bunun günahkarları Ermənistanın əvvəlki və indiki rəhbərləridir. Çünki 20 il ərzində Kaçeryan Sarkisyan xuntası Ermənistanı faktiki olaraq uçuruma aparırdı və böhranlı vəziyyətə gətirib çıxardı. Ölkə demək olar ki, bütövlükdə müstəqillik əlamətlərini itirmişdir. Daha çox müstəmləkəyə bənziyirdi. Və bunun əsas səbəbi işğalçılıq siyasətdir. Çünki nə qədər çox onlar torpaqlarımızı işğal altında saxlamaq istəyirlərsə, o qədər də onlar asılı vəziyyətə düşürürlər. Və Ermənistanı biz ardıcıl olaraq bütün beynəlxalq, regional layihələrdən təcrid etmişdik. Ermənistanı iqtisadi cəhətdən sarsıtmaq, çöktürmək, təcrid etmək bizim siyasətimiz idi və mən bunu heç vaxt gizlətmirdim. Və açıq dəfələrlə deyirdim ki, biz bu siyasəti o vaxta qədər aparacaq ki, torpaqlarımız işğal altındadır. Ermənistan öz silahlı qüvvələrini bizim torpaqlarımızdan çıxartsın, ondan sonra bölgədə iş birliyi də ola bilər, əməkdaşlıq da ola bilər və bizim siyasətimizdə dəyişiklik ola bilər. Əfsuslar olsun ki, nə əvvəlki xunta rejimi, nə də ki, 18-ci ildə hakimiyyətə gəlmiş hökumət bizim bu çağırışlara qulaq asmadı. Yəni, əgər vaxtında qulaq assaydılar, bugün belə rəzil duruma düşməzdilər. Ermənistanda indi tamamilə böhranlı vəziyyət hökum sürür. Mən onların daxili vəziyyətlə bağlı hər hansı bir şərh vermək istəməzdim. Prinsip etibarilə biz heç vaxt başqa ölkələrin daxili işlərinə qarışmırıq. Xüsusilə indiki bir həssas məqamda. Ancaq müharibənin nəticələri dəyişməz olaraq qalır və qalacaq. Və noyabrın 10-da imzalanmış bəyanat icra edilir və tam icra edilməlidir.
o bəyanatın müddəalarının böyük hissəsi artıq icra edilibdir. Ancaq elə məsələlər var ki, onlar indi müzakirə mövzusudur. Və ümid edirəm ki, Ermənistanda yaranmış vəziyyətə baxmayaraq, noyabrın 10-da imzalanmış bəyanat icra ediləcəkdir. Əks təqdirdə Ermənistan daha da ağır duruma düşəcək. Yəni, Ermənistan qarşısında seçim o qədər də böyük deyil. Onlar yeni reallıqlarla barışmalıdırlar, hesablaşmalıdırlar. Biz yeni reallıqlar yaratmışıq. 30 il ərzində bu məsələ ilə məşğul olan beynəlxalq qurumlar, eyni zamanda ayrı-ayrı ölkələr bizə açıq yaxud da ki, qeyri-rəsmi mesajlar göndərirlər ki, reallıq var, Azərbaycan müxaribədə məqlub edilmiş tərəfdir, siz reallıqla barışın və çalışın ki, bu reallıqdan maksimum özünüz üçün məqbul variant seçin. Yəni, pis variantla daha pis variant arasında. Biz isə bildiyiniz kimi belə çağırışları hər zaman rədd edirdik və öz mövqeyimizdən bir addım belə geri atmırdıq və bunu mən açıq bəyan edirdim. İndi isə mən deyirəm ki, yeni reallıq yaranıb və bu reallığı biz yaratdıq və bu reallıqla Ermənistan və eyni zamanda bütün başqa ölkələr barışmalıdırlar, hesablaşmalıdırlar. Və Ermənistan arasında indi bir neçə seçim var və onların arasında Ermənistan üçün ən məqbul seçim 10 noyabr bəyanatının müddəalarını icra etməkdir. Əks təqdirdə onlar üçün daha da böyük problemlər yarana bilər. İnformasiya Agentliyi TASS, Rusiya Federasiya. Rusiyanın TASS agentliyi. Hər vaxtınız xeyir, cənab prezident. İcazə versəniz, sizə iki sualım var. Birinci sual logistikaya aiddir. Bu yaxınlarda Füzulidə aeroport tikintisinin başlanması barədə xəbər verilib. Siz belə işlərin aparılmasını, onlara heç nəyi mane olmamasını, obyektin hansı müddətdə istifadəyə verilə biləcəyini və bu aeroportun beynəlxalq hava limanı olub-olmayacağını təsdiqləyə bilərsinizmi? İkinci sualımsa koronavirusa qarşı vaksinlərlə bağlıdır. Biz ümid edə bilərikmi ki, Rusiya vaksinləri Azərbaycanda qeydiyyata alınacaq. İcazə versəniz, şəxsi xarakterli bir sualım da var. Siz özünüz peyvənlənəcəksinizmi və hansı preparata üstünlük verəcəksiniz? Çox sağ olun. Sağ olun. Что касается аэропорта Физули, то работы уже начались. Мы оперативно начали вопросы, связанные с разминированием, потому что в первую очередь там надо было очистить территорию. Это процесс уже близок к завершению, и в оперативные сроки аэропорт будет сдан в эксплуатацию. Во всяком случае, его взлетно-посадочная полоса... Füzulidə tikilən aeroport məsələsinə gəldikdə bu işlər artıq başlanıb. Функционирование аэропорта. Аэропорт будет международным, взлетно-посадочная полоса будет способна принимать все типы самолетов, включая самые тяжелые и грузовые. И строительство аэропорта, конечно, предсказывать это сложно, поскольку вопросы связаны как раз-таки с разминированием, с доступом к этой территории вызывают сложности, но мы рассчитываем, естественно, в этом году он будет сдан, хотим, чтобы это было ранней осенью. Если все будет идти по плану, то ранней осенью этого года аэропорт уже будет введен в эксплуатацию, и это позволит нам использовать его как для восстановления территорий с учетом грузов, которые мы будем получать из-за рубежа. Biz ərazinin minalardan təmizlənməsi ilə bağlı məsələlərin həllinə operativ sürətdə başlamışıq. Ona görə ki, ilk növbədə orada ərazini təmizləmək lazım idi. Bu proses başlatmağa yaxındır və aeroport hər halda onun uçuş enməz olaqları və aeroportun fəaliyyətini təmin edəcək navigasiya sistemləri operativ müddətlərdə istifadəyə veriləcək. Aeroport beynəlxalq hava limanı olacaq. Uçuş enməz olaqları ən ağır təyyarələr və yük təyyarələri də daxil olmaqla bütün növ təyyarələri qəbul edə biləcək. Əlbəttə, aeroportun tikintisinin nə vaxt başlatacağını qabaqcadan demək çətindir.
Çünki ərazilərin minalardan təmizlənməsi bu əraziyə giriş gəlişin mümkünlüyü ilə bağlı məsələlər çətinlik doğurur. Lakin biz ümid edirik ki, aeroport bu il istifadəyə veriləcək. İstəyirik ki, bu payızın əvvəlində olsun. Əgər bütün işlər plan üzrə getsə, aeroport payızın əvvəlində istifadəyə veriləcək. Bu, bizə həmin havalimanından həm xaricdən alacağımız yüklər nəzərə alınmaqla ərazilərin bərpası üçün, həm də qonşu dövlətlərin vətəndaşlarının Şuşa şəhərinə rahat gedib gəlmələri üçün istifadə etməyimizə imkan verəcək. Ona görə ki, aeroport ilə eyni vaxtda Şuşa şəhərinə iki avtomobil yolu tikilir. Həmin yollardan birinə mən Qələbə yolu adı vermişəm. Azərbaycanın xüsus təyinatlı qoşunları məhz həmin yolla meşələrdən və vadilərdən keçərək Şuşa şəhərinə gediblər. Nisbətən aran ərazidən keçən digər yol da aeroportdan birbaşa gediş-gəliş təmin edəcək. Buna görə əminəm ki, xaricdə yaşayan azərbaycanlılar, həmçinin digər ölkələrin vətəndaşları belə bir imkana malik olacaqlar. Deməliyəm ki, bizim aeroportlar tikmək planlarımız təkcə Füzuli şəhəri ilə məhdudlaşmır. Biz ərazinin abadlaşdırılması proqramlarını Zəngilanın çox mühüm logistika mərkəzinə çevriləcəyini nəzərə almaqla Laçında və Zəngilanda da aeroportlar tikməyi planlaşdırırıq. Bildiyiniz kimi, keçən il 10 noyabr tarixli bəyanatın bir bəndi Ermənistan ərazisində Azərbaycanı onun Naxçıvan Muxtar Respublikası ilə birləşdirən, həmçinin Azərbaycanı Türkiyə ilə və eyni zamanda Rusiyanı Türkiyə ilə birləşdirən dəhliz açılması barədə idi. И меры, которые были предприняты по ужесточению и смягчению карантинного режима, были достаточно эффективными. У нас достаточно низкий уровень тех, кто был заражен. У нас сейчас где-то более 200 тысяч людей, которые... Buna görə də bizim böyük planlarımız var və biz onları reallaşdıracağıq. Bu ilə ərazilərin bərpası üzrə kifayət qədər geniş xüsusi investisiya proqramı təsdiq edilib. Biz bağlanmış müqavilələr əsasında ilk ödənişləri həyata keçirməyə başlayırıq. Vaksin məsələsinə gəldiyidə deməliyəm ki, pandemiyanın lap əvvəlindən biz vəziyyəti nəzarətə saxlayırıq. Karantin rejiminin sərtləşdirilməsi və yumşaldılması üzrə görülmüş tədbirlər kifayət qədər səmərəli olub. Bizdə yoluxmanın səviyyəsi kifayət qədər aşağıdır. Koronavirusa yoluxmuş insanların sayı hazırda 200 mindən bir qədər çoxdur. Bugünkü vəziyyətə görə aktiv xəstələrin sayı 2000-dən bir qədər artıqdır. Bizim xəstəxanalarda boş yerlər çoxdur. Ona görə ki, əvvəldən pandemiyanın ilk aylarında biz ondan çox modul tipli yeni xəstəxana yaratmışıq. Həmçinin son iki ayda yoluxanların və sağalanların sayı arasında sağalanların xeyrinə müsbət dinamika müşahidə olunur. Biz həm də Cənubi Qafqazda peyvəndləməyə başlamış birinci ölkəyik. Biz peyvəndləməyə yanvarın 18-də başlamışıq. Yəni, Avropada peyvəndləmə başlanandan cəmi bir ay sonra. Biz Çində istehsal edilmiş CoronaVac peyvəndi ilə vaksinasiya aparırıq. Deməliyəm ki, biz həm də lap əvvəldən COVAX layihəsinə qoşulmuşuq. Bu layihə üzrə biz AstraZeneca, Pfizer və Moderna peyvəndlərini də almalıyıq. Bundan əlavə, biz Azərbaycana AstraZeneca vaksininin göndərilməsi barədə lap ilk günlərdən Rusiya tələfi ilə müvafiq sənədlər imzalamışıq. Ona görə ki, Rusiya şirkətləri postsovet məkanında bu vaksinin, həmçinin Sputnik vaksininin distribütörləridir. Lakin hələlik bu vaksinlər bizə daxil olmayıb. Vaksina Sputnik пока обеспечивает внутренние потребности России и очень ограниченное количество этих вакцин были поставлены зарубежные страны. Что касается вакцины CoronaVac, то 4 миллиона доз законтрактованы и уже... Bizdə olan məlumata görə, Sputnik vaksini hələlik Rusiyanın daxili ehtiyaclarını təmin edir və xarici ölkələrə bu vaksin çox məhdud miqdarda göndərilib. CoronaVac peyvəndinə gəldiyidə isə bu vaksinin 4 milyon dozasının alınması barədə kontrakt bağlanıb. Mənə hər gün məruz edirlər ki, bəzən gündə 15-20 min nəfər vaksinlənir. Yəni, bu istiqamətdə bütün imkanlardan istifadə edəcəyik. Bunun üçün müvafiq maliyyə vəsaitləri ayrılıb. Sadəcə vaksinlərin istehsalçılardan gəlməsini gözləyəcək. Один вопрос, который мы поднимали на международном уровне и в том числе в качестве председателя движения неприсоединения. Bununla əlaqədar onu qeyd etmək istərdim ki, bizim beynəlxalq səviyyədə
O cümlədən qoşulmama hərəkatını istədikmi təşəbbüsümüzlə BMT Baş Assambleyasının COVID-19'una həsr edilmiş xüsusi sesiyası keçirilib. 150'dən çox ölkə bu təşəbbüsü dəstək elədi. Sesiya ötən ilin dekabr ayında keçirildi. Mənim orada səsləndirdiyim tezislərdən biri vaksinlərin dünya ölkələri arasında ədalətli bölgüsüydü ki, bu məsələdə proteksionizm millətçilik olmasın. Lakin təəssüf ki, tam başqa mənzərə gördük. Görürük ki, hətta müttəfiqlər arasında da ciddi problemlər yaranır. Kimin neçə vaksindən istifadə etməsini və kimin kimə nəyi yarımçıq verməsini hesablamağa başlayırlar. Ona görə bu vəziyyət bir daha göstərir ki, həmrəylik barədə bu bəlaya qarşı, birgə mübarizə barədə bütün bəyanatlara baxmayaraq, praktikada tamamilə əks vəziyyət görürük. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada. Mən bu barədə demişəm. Belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərlik, insan haqları, demokratiya tərəfdarları kimi çıxış edir. Praktikada isə milyonlarla insanın, yoxsul ölkələrdə yaşayan və buna imkan olmayan insanların hüquqlarını tapdalayırlar. Но им до этого дела нет. Они на словах выступают за равенство, за права человека, за демократию, а на практике ущемляют права миллионов людей. Тех людей, которые живут в бедных странах и которые не могут себе позволить. Hətta bu insanların imkanları olsa belə, sadəcə onlar üçün əl çatan deyil. Sizə açıq deməliyəm. Əgər biz bütün istehsalçılarla saziş bağlamasaydıq, bunu etmişik. Bugün biz də vaksinsiz qalardıq. Biz AstraZeneca vaksinini çoxdan almalıydık, almamışıq. Artıq bir neçə aydır ki almamışıq. Sputnik vaksinini de almamışıq. COVAX təşəbbüsü üzrə Pfizer ve Moderna peyvəndlərini almalıydık, almamışıq. Özü de bize onların ne vaxt alacağımızı demirlər. Yaxşı ki bizim Çinli tərəfdaşlarımız öz öhdəliklərini yerinə yetirirlər. Bizim bunu almaq üçün vəsaitimiz var. Bəs vəsait olmayanlar nə etsinlər? Bu adamlar ölməlidirlər. Deməli varlılar özlərini peyvəndləyəcək, bütün istehsalı özlərinə götürəcək, necə deyərlər, elementar insan davranışı qaydalarına tam etinasızlıq göstərəcək, yoxsul ölkələr isə əziyyət çəkməli olacaqlar. Biz hansı bərabərlikdən danışırıq? Mən BMT Baş Assambleyasının xüsusi sessiyasında bu məsələni qaldırmışam və bugün qoşulmama hərəkatı çərçivəsində bu məsələ barədə fəal diskussiya aparırıq. Bir çox ölkələr mənim təşəbbüsümü dəstəkləyiblər. Hazırda əlavə məsləhətləşmələr aparılır və biz əməli işə keçməliyik. Şablon bəyanatlar səsləndirmək kifayətdir. Onların arxasında heç bir iş dayanmır. Bunlar artıq hamını bezdirib. Bu məsələ hər bir insana aiddir. Biz bu məsələdə həm milli mənada, həm də bugün üzvlərinin sayına görə dünyada BMT-dən sonra ikinci beynəlxalq qurumda sədrlik edən ölkə kimi prinsipiallıq göstəririk. Уже хватит озвучивать шаблонные заявления, за которыми ничего не стоит. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış birinci xülasəni diqqətinizə çatdırdıq.